Salam, dəyərli izləyicilər. İndi sizlərə bu gün Güvən Nəşət tərəfindən keçirilmiş 10-cu sinif, 1-ci qrup riyaziyyat fəslarının izahatını verəcəm. Kanalı abunə almağı və videonu like etməyi unutmayın. Deməli, 10-cu sinif, 1-ci qrup, variant A. Başlayaq ilk sualımızdan. 5^6 ədədinin natural ədədlərin sayını tapın. Hazır şəkildə bizə vuruqlara ayırıb 5^6 5 sadədir. Natural bədlərin sayı olar 6 + 1 7. Yəni qüvvətinin üzərinə bir gəlirəm. Cavabımız B variantı. İkinci sualımız Hər ay maaşının 15%-ni kənara qoyan işçi 5 ayda 900 manat pul yığa bilir. İşçinin aylıq maaşı nə qədərdir? 5 ayda 900 manatsa, 1 ayda 900 / 5-ə bölürəm 180 manat. Bu 180 manat aylığın 15 faizidir. Aylığına x deyse x'in 15 faizi. Yani x vur 15 böl 100. Evet 180 e. Burada 180 ile 15 x sar edirəm. Burada 1, burada 12. x beraberdir 1200. yani her tarafı 100'e vurdum. Davamız D variantı. Növbəti sual. Hər birində 9 element olan iki çoxluğun kəsişməsinin elementlərinin sayı 4 olarsa, birləşməsinin elementlərinin sayını tapın. Deməli, birləşməsinin element sayı A birləşir B bərabərdir A-nın element sayı + B-nin element sayı + kəsişməsinin element sayı. Hər birinin element sayı 9dur, yəni E nadə 9-dur, MB 9'dur. də 9-dur. Kətişməndə verilib 4. Burada 4. Burada da çıxır ki, 9 + 9 - 4. Cavab olacaq 14. Cavabımız D variantı. Növbəti sualımız: Hipotonuzu 2x + 8 olan düzbucaqlı üçbucağın düzbucaq təpəsindən ağırlıq mərkəzinə qədər məsafə 2x-dir. Bu üçbucağın heptanının tapın. Düzbucaqlı üçbucaq çəkirəm. Düzbucaqlı üçbucaq olsun. Ağlıq mərkəzi üçbucağın, üçbucağın medianların kəsişmə nöqtəsi deməkdir. Medianların kəsişmə nöqtəsidir. Ağlıq mərkəzi olsun bura. Düzbucaqlı da bura 90-dır. Buranı verib 2x. Qağlı mərkəzi medianların kəsişmə nöqtəsi olduğu üçün medianlar da təpədən başlayaraq kəsişmə nöqtəsində 2:1 nisbətində bölünür. Yəni bura 2x olduğu üçün bura da olacaq x. Digər tərəfdən də düzbucaqlı təpəsindən çəkilmiş median hipotenuzun yarısıdır. Yəni median 3x olduğu üçün hipotenuz olacaq 12-nin misli, 6x. Yəni 6x-imiz bərabərdir 2x+8. Hipotonuzu 2x+8 verib. Bura nə alınır? 4x = 8-ə x = 2. Hipoton soruşur. Hipoton 6x olduğu üçün 6 vur 2 cavab olacaq 12. Cavabımız B variantı. Məsəl, növbəti 5-ci sual. 5a1b Dörd rəqəmli ədəd 18-ə tam bölünərsə, A neçə fərqli qiymət alır? Deməli, 18-ə bölünməsi üçün eyni zamanda 2 və 9, yəni 2-yə və 9-a bölünməsi lazımdır. 2-yə bölünməsi üçün sonu 0 olmalıdır, 2 olmalıdır, 4, 6, 8. Deməli, yazıram 5A10. Bu biri. Sonra 5A 1 2 bu ikincisi. 5A 1 4 bu üçüncüsü. 5A 1 6. Anayet sonucu 5A 1 8. 9'a bölünməsi rəqəmləri cəmi 9'a bölünməsi lazım. Birinci de a 3'tü. Burada A3'dür. Burada A'mız A'mız 1'e beraberdir. Burada A'mız 8'e beraberdir. Burada A'mız 6'ya beraberdir. Burada da A'mız 4'e beraberdir. Hamsı birbirine fərqlidir. Ona A'mız ne olacak? A'nın 5 fərqli kıymeti olacak. Yani cevap burada C variantı. Növbəti sual. Müqayisə edin. Sürətləri eynidir. Sürətləri eyni olan kəsrlərdən məxrəci kiçik olan daha böyükdür. Deməli ən böyük C-dir. Sonra B gəlir, ən kiçiyi də A gəlir. A, B, C cavabımız D variantı. Növbəti sual 7-ci sual. Bir-birinə xarizədən toxunan iki çevrənin diametrləri 13 sm və 9 sm-dir. Bu iki dairənin mərkəzləri arasındakı məsafən tapın. Xarizdən toxunursa, xarizdən toxunan iki çevrənin mərkəzləri arasındakı məsafə onların radiusları cəmidir. Radiusları cəmi, yəni belə deyim də, diametrlərin cəminin yarısı olacaq. Qısaca belə deyək. 13 + 9-un yarısı. 13 ilə 9-un cəmi 22 bölücü və nəticə olacaq 11. Cavabımız D variantı. İndi isə növbəti sualımıza 9x4y 2x2y3 ifadəsini standart şəkildə gətirib dərəcəsini müəyyən edin. Deməli 9u 2-yə vururam 18. x-i 4-ə x-kartına vura biləndə x üstü 6. y-i y-kubuna vura biləndə y, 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 y üstü 5 x-5. Deməli, bir həllinin dərəcəsi olacaq, dəyişənlərin qüvətləri cəmi, yəni 6+5 cavab olacaq 11. Cavabımız B variantı. Desə növbəti sualımız. 9-cu sualımız. M müsbət ədəd olmaqla, kəsri ixtisar oluna bilən kəsr olduğuna görə M aşağıdakılardan hansı ola bilər? Deməli, məxrəci yazaq şəkildə. x-5 x+2 bu məxrəcdir. Deməli, ixtisar olması üçün sürətin vuruqlarından da biri ya x-5 olması lazım ya da x+2. Deməli, x-5-in kökü sürətin kökü olması lazım və yaxud da x+2-nin kökü sürətin kökü olması lazım. Buranın kökü 5-dir, buranın kökü isə -2-dir. Sürətdə x yerinə 5 yazsam, 5-in kvadratı 25, deyil 5-ə, deyil 8 -i, bərabərdir 0. Buradan b şim bərabərdir mənfi -33. Mənfi -33 m bərabərdir -6.6. Bir də x-in yerinə -2 yazsaq, -2 in kvadratı 4 - 2m + 8 = 0. Buradan alınır 12 = 2m. m bərabərdir 6. 12-ni 2-yə böləndə 6. Yəni cavabımız D variantı. İkinci növbəti 10-cu sualımız 68 dərəcəli mərkəzi bucaq oyun daxilə çəkiniş bucağının dərəcə ölçüsünü tapın. Deməli, daxilə çəkiniş bucağının dərəcə ölçüsü elə mərkəzi bucağın yarısı olacaq. Cavabımız 34 dərəcə. İfadəsinin qiymətini hesablayın. Əvvəlcə burada sürəti vuruqlara ayırsaq, yəni iki ifadənin kökləri fərqidir. Bir ifadə fərqi 7 tam %25-dən 3 tam %25 çıxılmı əvvəlcə. 7 tam %25 - 3 tam %25 bir də vurulsa onların cəmi. 7 tam %25 + 3 tam %25. 3 tam %25. Fərqi, fərqi bizə 4 verir. Cəmi isə bizə verir 10.5. Bölünsün 0.35. Sürətdə məxrəci də, də 100-ə vursam, sürətdəki 100-ü 10.5-ə vuracam, yəni 4 vursul 1050 alınacaq. Məxrəci də 100-ə vursam 35. Bu da bərabərdir 1050-ni 35-ə böləndə 4 e, 1050-ni 35-ə böləndə 30 düşür. 4 x 30 və nəticə olacaq 120. Yəni burada cavabımız 120-yə bərabərdir. 12-ci sual nın neçə natural qiymətində 9 bölünsün a + 3 kəsri düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirdirsə, deməli a + 3 dik bərabər olmalıdır 9-dan. Yəni məxrəc sürətdən kiçik bərabər olması lazımdır. Hər tərəfdən 3 çıxsam, a <= 6. Deməli a-nın 6 qiymətində. Də növbəti sualımıza Hər kəldə A B C D E F nöqtələri çəvrə üzərindədir. AB BD CD DE bir-birinə bərabər və AF E bucağı 110 dərəcə olarsa BCD bucağını söyür. Baxıram. AF E daxili çəkiş bucağıdır və söykəlim nəyə? Söykənib ABCDE gövsinə. Deməli, olacaq bu gövs olacaq, onun kəmisdir 220 dərəcə. 220 dərəcə. Və ABCDCD-yə bərabər olduğu üçün burada 1 2 3 4 dənə gövs var. 4 dənə bərabər -bər gövs. 220-ni 4-ə böləcəm, hər biri olacaq 55 dərəcə. 55, bura da 55. Bura da 55 olacaq. Deməli, yerdə qalacaq bura da olacaq 140. 40. İndi nəyə baxmalazlıqdır? Bizdən soruşan bu alfa bucağı sökənib B-dən D-yə qədər. B-dən D-yə qədər nədir? 140 + 55 = 55. Əvvəl 250. BCD də daxilə çəkmiş bucağıdır. O da olacaq 250-nin yarısı, yəni 125. Cavab E variantı. Növbəti 14-cü sual. A-nın element sayısı 5, C-nin element sayısı 3 və B-çı A-nın element sayısı 7-dir. Bərləşmənin element sayısı. Birləşmənin element sayısı bərabərdir A-nın element sayısı B-nin element sayısı üzr sizə burada hələ mənim fərqi verilib. A-çı B-nin element sayısı üstə gəlir B çoxhanın element sayı + kəsişmənin element sayı. Deməli A çox element sayı 5. Kəsişmənin element sayı 3, B çox hanının sayı isə 7. Bunları toplasaq cavab olacaq 15. A variantı. Növbəti 15-ci sual. Bu açıq bucağın fərqi 60 dərəcə olan iki bucağı ayırır. Böyük bucağı tap. Deməli, böyük bucaq soruşursa, böyük bucağı x deyəcək. Kiçik bucaqlar olacaq x - 68 dərəcə. Açıq bucaq bunların cəmi deməkdir. Təkilsə. Bu şəkildədir. Yəni böyük, böyük, bura x - 68-dir. Bura da x-dir. Bura da x. İndi açı bu 180 olduğu üçün onların cəmi 180-dir. x üstə gəl bərabər 180 dərəcə. 2x 2x bərabərdir 100CC. 18 dərəcə. Hər birini 2-yə bölsəm x bərabərdir 90 dərəcə + 34 dərəcə. Bu bərabərdir 124 dərəcə. Yəni cavabımız D variantı. 16-cı sual və sualımız belədir bir sinifdəki qız şagirdlərinin sayının oğlan şagirdlərin sayına nisbəti 4:3-dür. Qızların onların sayına nisbəti 4: Yani qızların sayı 3k-dır. Onların sayı da 4k-dır. Ümumi sinif sayısı da bunların cəmidir. Bunların cəmi də 7k. Deməli ki, bu sinifdəki şagirdlərin ümumi sayı şagirdlərin hansı ola bilməz? Təbii ki, burada cavabımız nədir? D variant. Çünki ümumi sinif sayı 7k olduğu üçün deməli 7-yə bölünən bölünən bir ədəd ümumi sinif sayəsidir. 385 7-yə bölünmür. Növbəti sualımız. A, B və C natural ədədlərdir. 3a = 8b və 2c = 5a olarsa, C-nin ən kiçik qiyməti nəçə olar? Burada nəyi fikirləşmiriz? Hər ikisində olan A-dır. A-nın qarşısı burada 8-dir, burada isə 2-dir. Demeli burada her tarafı neye vurmam lazım? 4'e. 4'e vursam 8C beraber 20 A. Burada 3A beraber 8B. A'mız görünür burada 8K. B'miz 3K. C'miz de artıq 20K. İndi C'nin en istedik kıymet soruşturduk C'ye 1 vereceğim. Yani K'ya 1 vereceğim ve C 20 çıkacak. Tamamımız Y variantı. Əbəttə sual. 18-ci sual. BD AC-yə paralel, BC təm bölən və bucaq BAC 60 dərəcə olarsa AC-ni tapın deyir. Baxıram, bu bucaqla bu bucaq çarpazdır. Bura alfa da, bura da alfa təm birən olduğu üçün alfa ilə bu bucaq çarpazdır. Bura da olacaq alfa. Üçbucağından yazıram. Bucaqların daxili bucaqların cəmi 2 alfa + 62 Hanaba də yu 80 dərəcə. Hər birini 2-yə bölsəm, alfa üstə 31 bərabər 90 dərəcəyə. Alfa bərabər 90-dan 31 çıxsam 59 dərəcə. Yəni cavabımız B variantı. Növbəti. X mənfi, y də müsbətdir. Bir, hansı yanlışdır? Baxaq, hansı yanlışdır? Baxaq. A variantını belə yaza bilərəm də. A variantı yazıram. X-i x-ə bölsəm 1 - y/x. Bölüşdür baxaq. Y yəni müsbətdir, x də mənfidir, x də mənfidir. Mənfi mənfi müsbətə bu doğrudur. A variantda problem yoxdur. B-yə baxıram. x/y - 1. Çıx, -1. Deməli x mənfi, y müsbətdir. Baxın elə cavab B variantıdır. D variantı yanlışdır. Bu nəticəsi mənfidir. Bu nəticəsi mənfidir. Baxın, bura mənfidir, bura mənfidir. Nəticədə müsbət, nəticə mənfi doğrudur. Bura müsbətdir, sürətlə müsbətin nəticə müsbət doğrudur. D variantı doğrudur. Deməli B variantı yanlışdır. 20-ci sual. Mənfi kökdə 18 ədədi hansı 2 tam ədəd arasında yerləşir? 5.18 özü 4-lə 5 arasında yerləşir. Mənfi kökdə 1.8 olduğu üçün hər tərəfi mənfiə vursam yerləşəcək mənfi -5-lə -4 arasında. Mən cavab B variantı. 21-ci sual. Bir top parçasının əvvəl 5də sonra isə 1/4-i 28 metr parça qalır. Neçə metr parça satılmışdır? Bitte baxaq. 5/2 + 1/4. Bu da bərabərdir. Ortaya məxrəc 20-dir. 20-də 8 + 20-də 20-də 5. 5. Yəni bir top parça 5/2-si, sonra isə 1/4-ü 4-ə vurduq. 20-də 8-i də 20-də 5-ə vurduq. 20-də 5. -də 5, -də 5 demi də 13. Bərabərdir 20də 13. 20də 13 hissəsi satılıb. Deməli 20də 7 hissəsi də qalır. Parçaya deyirəm x. Bir toxta parçanın 20də 7 hissəsi qalır. Bu nəcisə də 28. Hər tərəfi 20-yə vursa 7x = 28 * 20. -20. Burda ixtisar gedir. 7-yə. Burda 1, burada 4 x = 80. 80. Deməli, əvəzə 80 imiş. 28 metri qalıb. Deməli, 80-dən 28 çıxsa 52 metr satılıb. Sizdən satılan miqdarı soruşur. D variantı. Növbəti sual, 22-ci sual. ABC üçbucağında bucaq A 90 dərəcə. BD də təm belə. AD 13 sm, AB x bərabərdir. BC bərabərdir A və A çıxı 9 do, olarsa, BD neçə? D, D təpənin öhdəsindən BC-yə hündürlük çəksəm iş bitəcək. Yəni bura olacaq 90 dərəcə. Axıram. Alfa, alfa, alfa. Alfa 90, alfa 90, hiptonuz da yenidir. Deməli bu iki üçbucaq konqurentdir. Deməli AB daha h desəm, AB BH-a bərabərdir. Bura C adi dh-a bərabərdir. Bura da olacaq 12. 90. İndi BC ilə BC ilə BC ilə A-nın fərqi 9dur. Bura C, bura C olduğu üçün deməli bura olacaq 3də 9 olmalıdır. Çünki 9 + C BC-dir. Bura C-dir. Fərqi C-lər gəlir 9 qalır. Yəni bura 90 olduğu üçün 9 12 Pifaqorla 15 çıxacaq. Yəni bura cavabımız 15-ə bərabərdir. Ke variant. Növbəti sualımız 30/23 kəsrinin tərsi ilə kəsr hissəsinin hasilini tap. Tərsi tərsi 30/23'dür. Bur olsun. Kəsr hissəsi özüdür. Düzgün kəsr olduğu üçün kəsr hissəsi özüdür. 30/23. Bunlar da bir-birinin tərsi olduğu üçün hasilləri olacaq 1. Bu da cavabımız 1-ə bərabərdir. Növbəti sual, 24-cü sual. Uzunluğu 12.4p santimetr olan çevrənin diametri neçə santimetrdir? Çevrənin uzunluğu p e, s bərabərdir p vur d, diametr. 12.4p bərabərdir p vur d. İlar ixtisar olunur və d bərabərdir alar 12.4-ə. Yəni cavabımız burda 12.4-ə bərabərdir. Nə bir sual. 120 və 100 ədədlərinin ortaq bölənlərinin sayını tapın. Əvvəlcə bunların ƏBOB-unu tapırıq. ƏBOB 120 100 Bunların ƏBOB-u bizə verir 20. 20. Deməli, bunların ortaq bölənlərinin sayı 20-nin bölənlərinin sayı deməkdir. 20-nin də bölənlərinin sayını tapmaq üçün vuruqlara ayırsaq 2-yə 10, 2-yə 5. 5^1. Deməli 22^2 5^1 deməkdir. Böyünlərin sayı olacaq. Güvətə üzərinə 1 gəlib hasisini tapırıq. Yəni 3 * 2 = 6. Buradakı cavabımız 6-ya bərabərdir. Növbəti sual. Üçbucağın oturacağı ilə oturacağı ilə ona parallel olan orta xəttin uzunluqları cəmi 10 tam 0.5 sm-dir. Bu üçbucağın ortacağı nə qədər sm? Orta xətt a olsa, oturacaq bunun 2 mislidir, 2a olur. Onların cəmi 3a bərabərdir 10.5. Hər tərəfi 3-ə bölsəm a olacaq 3.5. Bizdən oturacağı soruşur, 2a soruşur. 2 vur 3.5 cavab olacaq 7. Yəni burada da cavabımız olacaq 7. Aybahət sualımız 27-ci sual. Uyğunluğu müəyyən edin. Deməli, birincini yazırıq əvvəlcə. 4-ün kvadratı olduğu üçün yazıram x-2 -2 x-2 + -2, 2. Bu bərabərdir nəyə? Deməli x-4 vur x. x. İkincisinə keçirəm. İkinci ifadəyə keçirəm. x-a mətərizə xərizinə x-2 qalır. x-2. Keçirəm üçüncüsünə. Üçüncüsü. Üçüncüsü də x - 3, x + 2 deməkdir. İndi baxaq. + 2. Vurğulardan biri x - 2-dir. x - 2 2-yə aiddir. Yəni 2-yə A variantı. Vurğulardan biri x - 3, 3-ə aiddir. 3-ə B variantı. Vurğulardan biri x - 4. x - 4 1-ə aiddir. 1-ə C variantı burulardan biri x+2 x+2 çə aiddir. ç d variantı. burulardan biri x+3 x+3 də yoxdur. bu da qaldı boşda. suallarımız bu qədər. bu sualların hamısını həm 9-da var, həm 10-da var, həm 11-də var. ayrıca izə ilə paylaşacağam.